Xəbər verdiyimiz kimi Nəqliyyatı Əlaqələndirmə Şurası paytaxtın əsas nəqliyyat qovşaqlarından biri olan 28 May metro stansiyası və Bakı Dəmir Yolu Vağzalı qarşısında fərdi avtomobillərin hərəkətinin məhdudlaşdırılması barədə qərar qəbul edib. Qərar bugündən qüvvəyə minib. Bu barədə Avtosferaza açıqlama verən nəqliyyat eksperti Elməddin Muradlı bildirib ki, ərazidə bir çox sürücü cərimələnib. Bildiyiniz kimi artık bugündən etibarən 28 May metro stansiyası ətrafına şəxsi avtomobillərlə giriş məhdudlaşdırılıb və bununla bağlı əraziyə giriş qadağandır. Nişanı qoyulub, amma artıq oxucuların, izləyicilərin bizə verdiyi məlumata görə ərazidə çoxlu sayda sürücü cərmələnib ki, bunun da bir çox obyektli və subyektli səbəbləri var. Birincisi, o sürücülər yəqin ki, diqqətsiz deyiliblər, o qədər ki, gözü öyrəşib o əraziyə giriş üçün. Və bugün də nişanlara, nişanlama xəttlərinə və digər yol hərəkət infrastrukturuna fikir vermədən əraziyə daxil olurlar. Çox istərdim yol polisləri bugün, sabah, biri gün, ən azından bu həftə ərzində sürücüləri orada cərmələməyə yox, marifləndirməyə, bu at aparmağı üstün tutardı. Çünki cərmə məbləği də çox böyük məbləğdir, 80 manat, yəni az pul deyil. Amma həm də Dilara Əliyeva küçəsindən dönmə məsələsində indi oxucularımızdan biri yazıb ki, nişan köşkün arxasında gizlənir, görünmür. Belə məhdud şəraitdə sürücüləri də anlamaq lazımdır, başa düşmək lazımdır. Yəni, infrastruktur qurulması barədə məlumat qəflətən oldu. Dünən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin mavini açıqlama verdi. Bugün artıq qərar icra olunur. Ona görə İnsanlara biraz anlayış göstərmək daha yaxşı olardı. Həm yol polisi, həm aynanın əməkdaşları elə o giriş qadağandı nişanının ətrafında dayansalar, orada xidmət aparsalar, yaxınlaşan sürücülərə o nişanı bir göstərsələr ki, baxın, artıq belə bir nişan var, siz bura daxil ola bilməzsiniz. Bu daha yaxşı olar, nəinki kənar bir yerdə dayanıb gözləmək ki, sürücü nişanın tələbini pozsun, tez tutumunu cərmələyin. Bu yaxşı hal deyil. Artıq ciddi narazılıqlar var, insanlar bununla bağlı öz fikirlərini bizim saytımıza da bildiriblər. Artıq əməkdaşlarımız oradan çəkiliş edib və baxıb görürük ki, qıcıq yaradır. Bu məsələdə diqqətli olmaq lazımdır, amma ümumilikdə həmin ərazidə nəqliyyatın hərəkətinin hansısa formada tənzimlənməsi həyata keçirilməlidir. Çünki dəmiryol vağzalı ətrafda yerləşir, oradan gəlib qatardan düşən insanlar çemadanlarla, yüklə hara gedəcəklər, maşın necə gəlib onları qarşılayacaq, harada qarşılayacaq, ümumiyyətlə, hansısa bir formada bunun yolu tapılmalıdır. Məsələ ilə bağlı Avtosferaza açıqlama verən Daxili İşlər Nazirliyinin Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis kapitanı Toğrul Nəsirli bildirib ki, qeyd edilən ünvanlarda ictimai nəqliyyat istisna olmaqla digər avtomobillərin həmin küçələrə daxil olması qadağandır. Bildiyiniz kimi qeyd edilən ünvanlarda ictimai nəqliyyat istisna olmaqla digər avtomobillərin həmin küçələrə daxil olması qadağandır və bunun üçün də həmin küçələrin girişlərində müvafiq olaraq 3.1 giriş qadağandır yol nişanı quraşdırılıb. Ona görə də sürücülərdən xahiş edirik ki, qaydalara riayət etsinlər, yol nişanlarına uyğun olaraq hərəkətlərini tənzimləsinlər. Avtosferazın əməkdaşları vəziyyətlə yerində tanış olub, vətəndaşların, avtobus sürücülərinin, eləcə də qayda pozan sürücülərin fikirlərini öyrəniblər. Piyadalar yeni qərarın rahat hərəkəti təmin etdiyini deyiblər. Lakin bəzi piyadalar Səkidə qurulan piştaxtalardan narazıdır. Bir dənə xahişim. O bir yolda görürsünüz, mənim nəsə satırlar, gül satırlar, piyaş satırlar, sümü satırlar. Onlar da yıxışırsalar, belə əli olur. Allah köməkləri olsun, hər kim fikirləşsin, Allah razı olsun. Çox gözəl fikir, minnətdarım. Belə olmalı təbii ki, yəni bizlər üçün daha rahat olur. Yəni əvvəllər biraz çox qarşılıqlı olur, problem oldu, amma indi daha asan. Ancaq sürücülər üçün də çətindir. Sürücülər üçün indi bir-birlə burada maşın dayanır. İşə gələnlər var, maşını saxlayanlar var. Onlar üçün bir parkovka yeri olmalı. Parkovka yerlərini də yaratsınlar. Avtobus sürücüləri yoldakı vəziyyətin digər günlərlə müqayisədə daha rahat olduğunu qeyd ediblər. Qayda pozan sürücülərdən isə müxtəlif cavablar aldıq. Baş tez buranı, bütün maşınlar, yəni qaylanıb köməkləri ilə buraxıldı. Yəni əvvəl gelirdi bura maşınlar, əzirdilər.
Yani o fırlanda arkası değerli. Şimdi yaxşıdır. Şurallah. Rahat indi yaxşıdır. Bu günler çok güzeldi. Ama diren o böyle günler yok. Bugün de yaxşıdır, rahattı. Yani benim evimde şey vardı, otobüs vardı. Otobüsün arkasındaydım. Tabii alışkın olduğumuz için de hiçbir yere bakmadık. 3 gün olmuş. Polis anında durdurdu. Yani bunu o zaman daha çok duyurmaları lazım. İlk bir hafta cereme kesmemeleri lazım. Çünkü insanoğlu o kadar da dikkatli olamıyor. Önümüzdeki otobüs varken o levhaları göremeyebiliyorsunuz. Cereme ve bal birazcık fazla olmuş yani. O yüzden bence en azından ilk bir hafta buna şey yapmaları gerekiyordu. Hani ilk olduğu için. Çünkü kaç yıllardır yani olan bir şey bu. Biraz yanlış olmuş. Ha tabii ki de otobüs şey yapmasınlar, otobüslere izin versinler, araba işi eve, ama en azından ilk bir hafta bu ceremeleri şey yapabilirlerdi. En azından sadece uyarabilirlerdi. Oldu ki burası fahiş getirmişti. Şimdi aslında oradan proaktif geldim geldi. Fikir vermemiz. Yani kayda kalmak olsun. Nasıl bırak giriş kalalım olduğunu tezə şey polislerdir de arkadaşları. Hem şey buradan gelip keçenem ben. Ama bu günleri o sınakın koyulmasından benim haberim olmuyor. Mekanik olarak ben buradan keçtim. Lavuşkat da bu prosta. Birden koyuyorlar o sınakı oraya. Özdeki orada biraz karışıyorlar. Neyine koymak, cerme de vermek lazım dedi. Diyorum ya. Kasiyene satmak lazım dedi. Yok. Yoldaş sürücü, İnzibat Hatalar Məcəlləsi 327.2. maddəsindən giriş qadağandırın tələbini pozduğunuza görə 80 manat 3 bal. İnzibat protokol tərtib olunur sizə. Zəhmət olmasa gözləyin, protokolumuzun bir nüsxəsini sizə təqdim edin. Yani. Gözləyin. Bunun cərməsi o deyil. Bəli. Çox pis oldu. Heç hoşum gəlmədi bu səhər, yaxşı asılmışdı. Axşamın pis elədi. Qərardan ən çox narazı olanlar isə taksi sürücüləridir. Ərazidə taksi fəaliyyəti göstərən avtomobillər üçün kifayət qədər yer yoxdur. Taksi istəyəndəsində gəlib var, qeyri maşınlar. Görsəniz, nakı olur. Gəlib başqa maşınlar, bundan başlamaq lazımdır. Şəhərdə taksiyə yer yoxdur. Taksinin dayanacağında qeyri maşınlar dayanır. Bəs biz harada duraq? Yaxşı, oradan çıxdıq. İndi burada harada duraq? Sonra da kamera çekecek, biz ne kazanırız ki gidiyor para cərimə verir. Taksi dayankaların boşaltmak lazımdır. Taksiler dayanmalıdır. Sonra oranı boşaltmak. Sonra oranı boşaltmak lazımdır. Qeyd edək ki, 28 may metro stansiyası və Bakı Dəmir Yolu Vağzalı qarşısında bugün kifayət qədər sürücü cərimələnib. Onlar İnzibati Xətalar Məcəlləsinin 327.2 maddəsinə əsasən 3 bal, 80 manat məbləğində cərim olunublar. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.